Salam dostlar, mən Mustafa Əvkel, Handex komandasının üzvüyəm. Bugünkü video dərsimizdə biz Power Query haqqında danışacağıq. Power Query haqqında danışanda qeyd etmişdik ki, ə, bu proqramdan həmçinin çirki dataların təmizlənmesində də istifadə olunur. Keçən video dərslərimizdə biz böyük datalar üzərindən işləmişdik, iç sorğumuzu yaratmışdıq. Əgər baxmamısınızsa mütləq şəkildə izləyin. Hal-hazırda gördüyünüz dat təsində çəkil sayılır. Niyə? Çünki bu üzərindən heç bir əməliyyat yerinə yetirmək mümkün deyil. Gördüyünüz kimi tarix tekst formatındadır. Məhsulun adı, miqdar və ölçü vahidi eyni sütunda yazılıb. Satçıların ad və soyadları bitişik bir şəkildədir. Ə, satış kodu da birlikdədir. Hansı ki, əslində ilk 3 simvolu bizdə məhsulumuzun yerli və ya xarici olduğunu, növbəti bir simvolu, yəni x və dəyərləri uyğun olaraq məhsulumuzun xarici və daxildə satıldığını, son rəqəmi isə onun sıra sayını bildirmiş olur. Biz istəyirik ki, bəzi məlumatlarımızı ayrı formada göstərək, tariximizi səhmlə salaq, ə, satçılarımızın adlarını düzəldək və s. Bax bu kimi ə, ə, əməliyyatları yerinə yetirmək üçün biz məlumatımızı Power Query-yə yükləməliyik. İndi gəlin ə, bu məlumatımızı Power Query-yə yükləyək. Data minusuna daxil oluram. Get and transform data bölməmizdə bizsinə qeyd etdik ki, ən çox istifadə olunanlar ana menyuda yerləşir. Burada From Sheet hissəsi var. Bu ad sizdə fərqlənə bilər, ancaq elə göstərilən simvoldan hamısı çox rahatlıqla ayırt edilə biləcəksiniz. From Sheet deyirəm. Excel Power Query-i əlavə etmək üçün qabağıma bir pəncərə çıxır və deyir ki, məlumatı table formasında yaddaşda saxlamalsınız. Əgər başlığınız varsa, my table has headers deyirsiniz. OK düyməsini klikləyisiz və məlumatınız Power Query-ə əlavə edilmiş olur. Bu görünüş seçmə artıq yerin kərbinizə tanışdır və bizim avtomatik olaraq çəkmə əməliyyatımız yerin yetirildi. İstinad getdi və change type, yəni formatını dəyişməyə çalışdı. Fikir versəz, tarix formatının düzgün başa düşmü ubiquad məsələdir ki, və onu götürüb dəyişib full number, yəni tam ədəd formasında göstərir. Əgər mən gəlib burdan date is same təqdirdə bu fürs kartda gördüyümüz kimi errorla qarşılaşmış olacaq. Ona görə də check type əməliyyatını silirəm və baxaq görək hansı əməliyyatları yerinə etmək mümkün olacaq. Bu gün göstərilən bir çox problemləri biz sadəcə split column və merge column əməliyyatlarının köməyilə çox rahatlıqla yerinə yetirə bilərik. Yerine etmək istədiyimiz əməliyyat nədir? Bunu niyə Power Query tariq üçün başa düşə bilmir? Çünki uyğun olaraq günü, ayı və ili bildirən belə deyərdim, ədədlər arasında müəyyən bir ayrıcı olmalıdı. Mənim formatımda isə, əgər fikir versəz, bu nöqtədir. Mən indi bunları ayırıb, daha sonra aralarında nöqtə olaraq birləşdirmək istəyirəm. Bunun üçün ç üç növbə ayırma əməliyyatını yerinə yetirəcəm. Split Column-a daxil olanda burada bir neçə ayırma üsulunu görürəm. Xatırladım ki, versiyalardan əsl olaraq bunlar, ə, belə deyərdim, sizdə az ola bilər. Ən son versiyalarda, yəni 265 versiyasında bax bu görünüşə mə qarşılaşacaqsınız. Ə, 2016 onluqlarında və 10-cu illərdə burada cəmi 2 ayrıca ola bilər. Byte delimiter və də byte number of characters. Gələcəm baynam broker xarakter hissəsinə və deyəcəm ki, ilk növbədə mənim günlərimi ayır. Yəni soldan kisini ayrı sütunda yaz. Bunun üçün mən once as far let as possible deyəcəm nəyə görə? Çünki soldan cəmi 2 isin və lazımdır. Ən sonuncu seçisəyim təqdirdə 2 2 2 olaraq qruplaşdırıb ayırmış olacaq. İkincisini seçəndə isə sağdan götürəcək. Gəlib deyirəm, kisil lazımdır. OK düyməti klikləyirəm. Kisə ayrılmış oldu type-ımı yenidən məna olar deyən bunu ləğv edirəm və burdan da yenə əməliyyat yerinə yetirə bilərəm. Ə, sadəcə bu formada da yerinə yetirmək olar burada artıq. Deyirəm soldan kəsini yox, sağdan dördünü kəs fəqlilik üçün gəlin onu edək. "Vans as far right as possible" deyilir və deyirəm dörd sağ olmu kəs. Yenidən change type-ımı dəyişdirirəm, istədiyim nəticəni aldım. Mənim indi məqsədim bunları birləşdirmək olacaq. Seçirəm 1-i, 2-ni, 3-ü. Birləşdirmə əməliyyatını ki, bu formada yerinə yetirmək olar ə merge column bir yerdə bir çox əməliyyat təkcə bir yerdə yerləşməyib, yəni bir çox yerdə yerləşib. Split column gördüyünüz kimi həm home menyusunda, həm də transform menyusunda var. Merge column isə həm transform, həm də add column hissəsində var. Bunların ə, split columnların xüsusi bir fərqi olmasa da, merge columnların icaz yerinə yetirdiyi əməliyyatda fərq var. Fərq nədir? Əgər transform bölməsində merge column deyəcəyimiz təqdirdə 3 sütundan 1 sütun yaradırsa, add columnda bu 3 sütun qalacaq, yeni əlavə bir sütun yaratmış olacaq. Və əgər fikir verisə də, məncə bir sütun seçsəm təqdirdə merge kolum çox solğun bir vəziyyətdə qalır, yəni aktiv olmur. Ancaq iki və da artıq sütun seçəndə merge kolum aktivləşir, əvəsində split kolum solğun vəziyyətdə olur. Gəlib deyirəm merge kolum sadəcə burada ardıcıllıq xüsusiyyəti kəsb edir deyirəm ki, onları müəyyən bir arıcılıqla birləşdir. Arıcım nə edir? Nöqtə. Ee, bizə lazım olan simvol burada yoxdusa da, burada bəzi nümunələr var. Custom deyərək istədiyim simvolu daxil edirəm. Adını qoyuram tarix. Gəlirəm OK düyməmini klikləyirəm. Məlumatımın birləşdirdiyim görürəm və artıq cavabı bunu çox rahatlıqla date formatına çevirə biləcəm. Baxın, bir neçə klikdə və bir neçə addımda bu əməliyyatı çox rahatlıqla yerinə yetirmiş oldum merge kolundan əvvələ qayıdıb bunarəsində sizə transform bölməsindən də merge kimi göstərmək istəyirəm. Gördüyünüz kimi merge kolunu deyirəm, addımı deyir ki, mövcud addımların arasına əlavə edimmi? Deyirəm, bəli, əlavə elə. Tutaq ki, burada desək ki, nöqtə ilə birləşdir. Adını dəyişmirəm. Əgər fiçir versəsəz, ən sona merge adında belə bir sütun əlavə etmiş oldu və bu sütunum hələ də mövcud olaraq qalır yerlə nədir demək əməliyyatı silirəm ki, növbət əməliyyatımda yanlışlıqlar olmasın və istədiyim nəticəni almış oluram. İndi gəlin məhsulumu uyğun olaraq böləm. Artıq məhsulumun adına baxanda görürəm ki, burada hər bir məhsul adından sonra boşluq var. Mən bu boşluğa görə çox rahatlıqla ayırma əməliyyatımı yerinə yetirəcəyəm. Gəlib deyirəm vacidləmətir, müəyyən bir ayıracın köməkliliyi ilə özü avtomatik space-i başa düşüb siz burada da ya verilənlərdən hər bir hansısı birini seçə bilərsiniz, ya custom dəyəri özünüz daxil edə bilərsiniz və deyəcək ki boşluğa görəsə. Mənim hal-hazırda burada bir boşluq var. Ona görə də hansını seçməyim xüsusən əhəmiyyət kəsb etmir. Əgər bir neçə boşluq olsaydı onda siz təkcə bir dəfə, yəni soldakı sözü kəsmək üçün left most düyməsini davam etirsiz. Belə deyə dedim sizənəyini seçməli olacaqsınız. Əgər sağdakı söz, ən son sözü seçmək istəyirsinizsə də bu zaman right most düyməsinə check qoyacaqsınız. Hal-hazırda mənə birinci söz lazımdır. Tutaq ki left most düymə dedim. OK düyməm kliklədim və məhsulumun adı ayrılmış oldu. Gəlib sütunuma həmin adı qoyuram. Bunun üçün mausun sol düyməsini 2 dəfə klikləməyiniz yetərlidir və ya mausun sağ düyməsi ilə gəlib rename deyə bilərsiniz. Məhsul matları ayrıldı. İndi gəlin onu ölçü vahidi və ədəd olaraq iki yerə ayıraq ki, gələcəkdə hesablama işi rahat olmuş olsun. Ə Son versiyalarda həmin bu əməliyyat mövcuddur. Byte digit to nan digit, byte nan digit to digit, yəni ədəd olandan ədəd olmayanə, ədəd olmayandan ədəd olana bax bu formada ayırmaq əməliyyatları mümkün olacaq. Əgər kimdə köhnə versiyalarsa, yenə ilk 3 simvolu çox rahatlıqla byte number of characters-dan kəsib çıxarda bilər. Kimdə yox məlumatlar belə deyərdim, ə, daha yeni versiyalar işlədirsə, onda gəlib deyəcək ki, byte digit to nan digit və məlumatınız bax bu formada ayrılmış olacaq aydın məsələdir ki, bu bizdə miqdardır və onun belə deyərdim, formatı da oluğun olaraq tool numberdır. Burda isə gəlin vahid yazaq. Ki ölçü vahidini bildirir. Növbətə əməliyyatın satçısının adı ilə bağlı olmuş olacaq. Bir çox yerlərdə yazı bu formada yazıla bilər, proqramlarda daha çox səbəb nədir? Yəni Hansı bir boşluq tutaq ki, qəbul etmir və sayrancə bu vizual olaraq çox pis görsənir. Yeni versiyalarda bunu da fikirləşiblər. Şurasında ibarət 2split.com hissəsində böy hərfdən kiçik hərfə, by lower case to upper case, by upper case to lower case hissələr aktiv olunub. Gəlib onun seçəyimiz təqdirdə gördüyünüz kimi əməliyyatımız çox rahatlıqla ad və soyada bölünmüş olur və daha sonra onları boşluğun köməyinə birləşdirmək istəyirəm. Sizə də ikinci seçirəm. Transfer bölməsində merge column deyirəm ayrıcı demirəm ki space olmuş olsun, adını da qoyacağam satıcı. Açıı deyim, klikləyirəm və artıq ayrıcıların köməyiylə bax bu formada rahat oxunaqlı bir şəkildə göstərmiş oluram. Və indi satış koduna gələk ayırmaq istəyir. Split columns hissəsinə hər bir bölmə haqqında danışdıq, by position hissəsindən başqa. By position hissəsi əslində əməliyyatımızı necə bölür? Bunun üçün mən görünüşü monospace edim, hər biri eyni ölçüdə olsun deyən bu formada deyəcək. Deyəcək 0-cı simvoldan başda 3-cüdə ayrı kəsmə qoyub, bir də 4-cüdə ayrı kəsmə qoyub. Bax bu formada məlumatımızı 3 yerə ayırmış olacağıq. Elə necə dedim isə də o formada da məlumatımız yazılmış olacaq. Gəlirəm home hissəmə. Buradan split column hissəsindən by position deyirəm. Deyirəm ayırıcılar 0-dadır. Burada mütləq şəkildə 0-dan başlamaq lazımdır. 3-cü simvoldan sonra ayrı kəsmə qoyub, bir də 4-cü simvoldan sonra part conformoda və hər birinin arasında boşluq olmalıdır. Boşluqları da yazıram. OK deyim, klikləyirəm, istədiyim nəticəni almış oluram. Burada da uyğun olaraq yaza bilərik ki yerli xarici satış kodu hissəsini yaza bilərik ki, bu bildirir ki, daxilə ya xaricə satış əməliyyatı yerin etdirilib və bu da dedi ki, sizinlə sıra sayımızı bildirmiş olacaq. Baxın, bu formada çox rahatlıqla split by column və merge column əməliyyatlarından istifadə edərək bu əməliyyatları yerinə yetirə bilərsiniz. Baxdığınız üçün təşəkkür edirəm. Handex-i sosial şəbəkələrdə izləməyi unutmayın. Sağ olun.